Azərbaycanda müxalifət dərbi masa keçirəcək. Bu barədə Azərbaycan Xalq Hərəkatı İdarə Heyətinin növbəti iclasında müzakirələr gedib. Belə ki, Azadlıq Partiyasının sədri Əhməd Oruz bu təkliflə çıxış edib. O bildirib ki, ölkədə konstitusion hüquqlar hakimiyyət tərəfindən pozulduğu üçün müxalifət dərbi masa keçirməli, bu barədə hakimiyyətə ciddi istismarlar ötürməlidir. Vahid Azərbaycan Milli Birlik Partiyasının sədri Hacı Baba Əzimov, Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev və Ağ Partiya sədri Tural Abbası təklifi müsbət dəyərləndirib. Qərara alınıb ki, bütün demokratik qüvvələrə dəvət göndərilsin və sentyabr ayında müxalifət bir araya gəlsin. Ölkədəki konstitusion krizin əsaslandırılması və bundan çıxış yollarından bağlı digər siyasi partiyalarında, mütəxəssislərin də konfliktoloqlarında cəlb olmasından bağlı bir dəyər masa keçirilməsini etmək və bu baxımdan mən təklif edirəm ki, bu məsələni genişləməyimiz üçün AXH-nin adından, hörmətli professorun da təşkilatçılığından belə bir tədbir təşkil edilir və digər partiyaların Azərbaycanda demokratik hakimiyyətin qurulmasında, Azərbaycanda milli hakimiyyətin qurulmasında maraqlı olan bütün siyasi partiyaların iştirakı ilə belə bir dəyər masa keçirilsin.